Prezident İlham Əliyev dekabr 29-da Bakının Xətay rayonundakı Ramiz Quliyev, Rahib Məmmədov, Xudu Məmmədov, Aşıq Ələsgər küçələrinin və Gəncə prospektinin yenidən qurulması və əsaslı təmir işlərindən sonrakı vəziyyəti ilə tanış olub. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacıbala Abutalıbov buradakı küçələrin və Gəncə prospektinin əsaslı təmiri və yenidən qurma planı əsasında görülən işlərlə bağlı Prezident İlham Əliyevə məlumat verdi. Qeyd edildi ki, dövlətimizin başçısının müvafiq sərəncamlarına uyğun olaraq Bakı şəhərində nəqliyyat sisteminin təkmilləşdirilməsi, qəsəbə daxili və məhəllələr arası küçələrin abadlaşdırılması istiqamətində paytaxtın müxtəlif rayonlarında tədbirlər davam etdirilir. Əhalinin sosial həyat şəraitinin yaxşılaşdırılmasını daim diqqət mərkəzində saxlayan Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq paytaxtın digər rayonlarında olduğu kimi Xətay rayon ərazisindəki küçələrdə də abadlıq və quruculuq işləri aparılır. Əhalinin rahatlığının təmin olunması istiqamətində ardıcıl tədbirlər görülür. Xətay rayonundakı 5.5 km uzunluğunda olan yolda da əsaslı təmir və yenidən qurma işləri yüksək standartlara uyğun şəkildə aparılıb. Ümumilikdə 131 min kvadrat metrdən çox əraziyə asfalt örtüyü döşənib. Yolların kənarında abadlıq işləri görülüb. 18 min metrdən çox granit səki daşları və yol boyu kommunikasiya luklarının qapaqları dəyişdirilib. 2 min kvadrat metrə yaxın səki yenidən qurulub, yeni asfalt örtüyü salınıb. Yol zolaqlarına 2743 kvadrat metr tamet tavalar döşənib. Əsaslı təmir olunmuş və yenidən qurulmuş yollar müasir standartlara uyğun işıqlandırma sistemi ilə təchiz edilib. 193 yeni işıq dirəyi quraşdırılıb. Bütün kommunikasiya xətləri yerin altı ilə çəkilib, ətraf ərazilərdə yaşıllıq zolaqları salınıb.